ki, bəzi vaxtlar namazı qılırıq və duadan tez çəkilirik kənara. Yəni, dua eləmirik. Bu da yaxşı bir haldır. Yəni, namazı qılandan sonra dua etməmək, mələklər kənardan baxır. Deyir ki, o zaman bu istəyə yox idi. Nə tez ki çıxdı, getdi. Bir, bu boyda iş gördüm, bir əlimi aç qaldır, nəsə istədi. Dua bir sünəyə bənziyir. Elə bir namaz bir sünəyə bənziyir. Bir gəldim, qapını döydü, bir nəfər imkanının qapısını döydüm. İndi açacağım, mənə nəsə vermədi, nəsə istəməm, çıxdım, getdim. O da açır, gördü, yoxam, çıxıram, getirəm. Sanki namaz eləyib, namaz qılıb, dua etmək belədir. Yəni, heç istəmirəm Allahdan, çıxdım, getdim. Məgər doğrudan mı heç istəmirsən? Bütün ruhun, vücudun ehtiyacından ibarət deyilmi? Nə qədər sənin ehtiyacın, dərdin, istəklərin var?